Ağcabədi isə Azərbaycan ordusunun uğurlu döyüş əməliyyatlarına və cəbhədəki vəziyyətlə əlaqədar Ali Baş Komandan İlham Əliyevin qətiyyətli mövqeyinə dəstək aksiyası keçirilib. Gənclərin Qarabağ müharibəsi veteranlarının, əlillərin, əmək kollektivlərinin, ictimaiyyət nümayəndələrinin qatıldığı aksiya iştirakçıları şəhərin mərkəzindən və Füzuli küçəsindən Heydər Əliyev parkına yürüş ediblər. Minlərlə insanın iştirak etdiyi yürüşdə vətənpərvərlik mövzusunda müxtəlif şüarlar səsləndirilib. Yürüş iştirakçıları vətənimizin azadlığı, torpağımızın bütövlüyü uğrunda şəhid olanların qanının yerdə qalmayacağını, işğal altında olan ərazilərimizin azad edilməsi uğrunda döyüşlərə hazır olduqlarını bəyan ediblər. Təqdim edilən şeir kompozisiyası tədbir iştirakçılarının ruh yüksəkliyini daha da artırır.